rəhmi meydanacaq, məsailiyyə şəriyyətdən danışaq. Beşdi, üçdi, on ikidi, on dört, on yettini, otuz altı ilə danışaq. Səkkizlən tapıbdılar qudrəti. Suridin, fiyudin kəlimə-i şəhadəti, say hesabın o nisbətdən danışayaq. Şirin dili var. Əlim göndərib bir pərvəzli yar, İki əl baqi hüccətdən danışar. İsmailin qəddi minayə. Cəbrəyil qurbanın qəddi minayə. Beyişdən gəlib qudrətdən danışar. Çatdan danışayım. Yazdınan şeyleri sen ne anlayın. Oruç namaz, kum zekattan danışayım.